Məşhur aktrisa Ülviyə Xəlilbəyli övladları ilə yeni videosunu və fotosunu paylaşıb. Həmin anlar izləyicilərin marağına səbəb olub. Qeyd edək ki, məşhur cütlük İsmail Murad və Ülviyə Xəlilbəyli bir müddət öncə boşanıblar. Onların bu nikahdan iki oğul övladı var. Dedim ki, bunu da siz həm sport, həm də klasik formada kombin eləyib giyinə bilərsiniz. Çox qəşəngdir, çox şıqdır. Bu kostyumun da qiymətini deməyəcəm, amma qiyməti nəyə görə çox-çox yaxşıdır. Çox. Yəni, siz başqa mağazalarla müqayisə eləsəniz, sadəcə pencəyə bu qiyməti verib alardınız, amma burada isə dəstin qiyməti birlikdə həmin o söyləmədiyim məbləğdir. Allahım, hər vaxtınız xeyir olsun. Yenə mən, yenə də Brent Manya'dayım. Uşaq elə düşür ki, anım parpaqlarıdır. Əslində isə üzümdə heç bir tonali yoxdur. Sadəcə SPF var. Və Brent Manya'ya çox gözəl geyimlər gəlib. Gəlmişəm bu geyimləri. Onlardan bir neçəsini sizlə bölüşür. Belə bir dəst var. Sport tərzi sevən xanımlar üçün üçlü bir dəstdir. Rəngi çox qəşəngdir, pinkdir və Barbie çəhrayısıdır, belə deyək. Mən çox bəyəndim, çox gözəl görsənir, şirin görsənir. Dəstin qiyməti isə çox-çox-çox-çox münasibdir sizin üçün. Əlbəttə ki, 35 manat.